Sumqayıt stadionu ərazisində qoyulan arenanın adını daşıdığı Sovet İttifaqı qəhrəmanı Mehdi Hüseynzadənin büstü dağıdılıb. Yenavaz.com xəbər verir ki, bu barədə məlumat və fotoları jurnalist Anar Xanlarov yayıb. Stat. Bir müddət bundan əvvəl açılışına hazırlıq gedən Sumqayıt stadionu ərazisində arenanın adını daşıdığı Sovet İttifaqı qəhrəmanı Mehdi Hüseynzadənin büstünün qoyulması ilə bağlı məlumat və biz bütün fotosunu paylaşmışdıq. Bugün isə stadiona baş çəkərkən acınacaqlı mənzərənin şahidi oldu. Büstdə Mehdi Hüseynzadənin şəkli və adı silinib. Həmin hissə dənizə tərəf döndərilib. Üzü mərkəzə tərəf çevrilən hissəsində isə stadionun 2022-ci ildə ölkə başçısı İlham Əliyevin Camilə tikilməsinə dair məlumat yazılıb. Ölkə başçısının adına, statusuna layiq bir məlumat lövhəsi hazırlamaq əvəzinə Mehdi Hüseynzadənin biabırçı günə salınmış lövhəsi niyə seçilib? Hətta deyilənə görə büstdə çat aşkarlanıb. Fotoya diqqətlə baxsanız, ortadan çata bənzər xəttin getdiyini görmək olar. Əgər bu xətt doğrudan çatdırsa, ümumiyyətlə deyiləcək söz qalmır. Statın sonu. Sumqayıt şəhər icra hakimiyyətindən bildirildi ki, barelyef olan daş heykəltaraşlıq tələblərinə uyğun gəlmədiyi üçün ləğv edilib.